Bütün bunlar nə hər hansı bir filmin döyüş səhnələrdə, nə də çəkiliş meydançasından kadr arxası görüntülər. Bir günlük antiterror tədbirlərinin real kadrlarıdır. Görüntünün əsas qəhrəmanları isə 24 saat içində Azərbaycan tarixini yenidən yazan aslanlardır. Azərbaycanı suverenliyə qovuşduranlar. Antiterror tədbirlərinə zərurət yaradan amillər isə bəllidir. Ermənistan Silahlı Qüvvələrinin birləşmələri və qeyri-qanuni erməni silahlı dəstələrinin Qarabağda qanunsuz möhkəmlənməsi. Baxmayaraq ki, 44 günü vətən müharibəsində bu qanunsuz möhkəmlənmənin dərsi çoxdan verilmişdi. Hərbi əməliyyatlar üç tərəfli imzalanan 10 noyabr bəyanatı ilə başa çatdırılsa da düşmən nə sülh, nə də əmin amanlıqdan alınırdı. Azərbaycanın davamlı sülh çağırışlarına baxmayaraq Qarabağa dolayı və qanunsuz yollarla hərbi texnikaların silah-sursatın daşınması davam edirdi. Şərti dövlət sərhədində tez-tez toqquşma halları, münaqişəni başladan tərəfin danışıqlardan boyun qaçırması, silahlı toqquşmalar, Azərbaycanın faydalı qazıntı yataqlarının qanunsuz istismarı və daha nələr-nələr. Bütün bunlar həlledici 24 saat aparan amilləridir. Zaman da, səbir də get-gedə daralırdı. Qarabağa, Azərbaycanın suveren ərazilərinə qanunsuz şəkildə canlı qüvvə, silah-sursat, mina eləcə də digər hərbi təyinatlı vasitələri daşımaq artıq düşmən üçün adi hala çevrilmişdi. Qarşısının alınması üçün Laçın nəzarət quraqlış məntəqəsi yaradıldı. Bu sırada silahlı möhkəmlənmək üçün alternativ yolun istifadəsi, Qarabağa qeyri-qanuni silahlı dəstələrin toplanması davam edirdi. İş o yerə çatmışdı ki, Azərbaycanın əzəli ərazilərində qondarma prezident seçkiləri keçirilir, ölkəmiz əleyhinə bəyanatlar səsləndirilirdi. Və həlledici 24 saat aparan son məqam. Erməni kəşfiyyat diversiya qrupları tərəfindən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda terror məqsədindən quraşdırılan minaların patlaması nəticəsində mülki şəxslər, hərbi qulluqçular şəhid oldu və yaralandı. Bundan başqa Azərbaycan ordusunun mövqeləri atəşə tutuldu və bunun nəticəsində iki hərbi qulluqçumuz yaralandı. Geriyə sadəcə bir addım qalırdı. Bütün bu təxribatlara bir dəfəlik son qoyulması. Lakin yenə də düşmənə son şans verilərək, hərbi əməliyyatların keçirilməməsi üçün sadəcə silahların yerə qoyulması, qondarma rejimin özünü buraxması tələb edilirdi. Qarşı tərəf bu sonuncu güzəştən də anlamadı. Nəticədə 24 saatlıq həlledici döyüşlər qaçılmaz oldu. Nəticəsi isə məlumdur. Ölkə suverenliyinin bərpa edilməsi ilə Xankəndi, Ağdərə, Xocavənd, Əsgəranda Azərbaycan bayrağının yüksəldilməsi, qondarma rejimin tarixin zibilliyinə gömülməsi, separatçı qüvvələrin dırnaqarası ali nümayəndələrinin bir-bir aid olduqları yerə məhkum edilməsi.